Azərbaycanda 652 dənə papaqçı olub. Bunun 252 dənə şəkildə olub. Yəni o vaxt sənətə tələbat çox idi. İndi amma bir daha mən qalmışam. Əgər papaqdan danışıramsa, kişinin papağı başında olar. Bu sənət babamdan qalıb. Babamdan sonra atam işlədi bu sənətdə. İndi də mən işlədirəm. Sənətdəsən. Mən bu 30 ildə 20 mindən çox mən papaq tikib satmışam. Bazar günü saat 20:20-də.